Artıq Rusiya da Ermənistana düşmən ölkələrin siyahısına salındı. Göründüyü kimi Kremli açıq-aşkar boykot yolu tutan haylar Moskvada Azərbaycan və Rusiya xarici işlər nazirləri ilə görüşdən də imtina etdilər. Lavrov öz növbəsində bunu ermənilər üçün itirilmiş şans adlandırdı və sülh danışıqlarının Azərbaycanın təklifləri əsasında aparılmasının mümkünlüyünü bildirdi. Görünən odur ki, İrəvan Fransanın ayaq izləri ilə gedərək Rusiya hərbi kontingentinin fəaliyyətsizliyi görüntüsünü yaratmağa, Avropa İttifaqı, ATƏT ya da BMT egidası altında beynəlxalq qüvvələri nəyin bahasına olursa olsun, Cənubi Qafqaza gətirməyə çalışır. Məqsəd həm də Azərbaycanı ermənilərin qanunsuz əməllərinə qarşı başlattığı kampaniyadan çəkindirmək, sülh prosesinə öz şərtləri ilə qatılmaq üçün havadarlarının dəstəyindən yararlanmaqdır. Bizi heç kim qorxuda bilməz. Ermənistan yaxşı qonşuluq siyasəti aparmaq istəyirsə, bir, noyabr 20-ci ilin bəyanatının bütün müddəalarını yerinə yetirməlidir. Azərbaycanla sülh danışıqları üzərində aparılan danışıqlarda səmimi olmalıdır. Süni şəkildə vaxt uzatmamalıdır. Hansısa möcüzəni gözləməməlidir ki, kimsə gələcək bunları yerinə vuruşacaq. Heç kim gəlib onları yerinə vuruşmayacaq. Gəlib vurursa da yenə də Azərbaycan ordusunu görəcək. Və biz sülh istəyirik. Biz müharibə istəmirik. Sülh, amma ədalətli sülh. Və irəli sürdüyümüz şərtlər ədalətlidir. Beynəlxalq hüquqa əsaslanır. Və bu şərtlər əsasında sülh müqaviləsi imzalanmalıdır. Əgər Ermənistan xoş niyyət göstərsə, bu imzalanacaq. Göstərməsə, imzalanmayacaq. Ondan sonra nə olacaq? Onu həyat göstərər.